Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yağ əritmişdim, istədim onu sizə göstərəm. Bax bu nəhrə yağıdır. Təmiz nəhrə yağı. Deməli 5 kilodan yarım kilonu götürdüm mən. Evdəki camışınki var idi. 1 kilonun başından az götürülmüşdü. Bu 5 kilodan ağır artıqdır da, elə bil ki. 5 kilodan artıqdır. Hə, ondan bax bunlar çıxdı bu qədər. Yağın bu böyük kastrulka, bir də balaca. Bu da bunun tortası. Tortası tamam az çıxdı bir damcı. Yəni yağ indi nəhrə yağlarını da deyirlər ki, qatışdırırlar, amma gərək tanış adamdan ola. Bizimki tanış adamdır. Yəni onu özümüz bilirik. Pis olsa biz onu almarıq ki, heç başqa o qədər satan var ki. Bax bu da göyərti dartlamışam, yemişəm. Duyuğa pişirmək fikrindəyəm. İstədim nəsə yağı göstərəm sizə. Hər bir ev eşiyə bol-bol ruzi bərəkət arzulayıram. Can sağlığı arzulayıram. Kanala dəstək olanlara minnətdarlığımı bildirirəm. Yenə də davam eləyin kanala baxmağa, abunə olmağa, like eləməyə. Göz haqqınızı da halal eləyin. Yenidən görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.